İbnul Musayyib, rahimehullah, böyük tabiinlərdən idi. Buyurur ki: "Mə əzzənə el-muəzzin münzü 30 sene illə və ana fil məscid." Müəzzin deyir: "30 ildən bəridir ki, müəzzin azan verir, mən də məsciddeyim." Yəni 30 ildən bəridir ki, mən azanı, müəzzinin azanını məsciddən dinləyirəm. Yəni məscidin içərisindəyəm. Yəni insan görən fərz namazlarını necə qoruyurdu, həfs eləyirdi. Yəni bayırda da yox, çöldə də yox, məscidin içərisindədir deyir. 30 ildən bəridir ki, azanın, vəzinin azanını məscidin içərisindən eşidirəm. İxlasla.com saytı tərəfindən təqdim olundu.